Hörmətli tamaşaçılar, sizləri Azərbaycanın ilk internet televiziyası olan Kanal 13-də xoş gördük. Hal-hazırda mən Əliyeva Nurlananın təqdimatında Həyat Nuru verilişinə baxırsınız. Bütün valideynlər öz övladlarını xoşbəxt və sağlam görmək istəyirlər. Bəs valideynlər dərk edirlərmi ki, valideynlik mövhumu altında hansı hisslər, hansı sözlər gizlənir və ailə qurulmamışdan qabaq insanlar, cütlüklər valideyn olmağa hazırdırlarmı? Bugünkü mövzumuz da uşaqların psixoloji vəziyyəti haqqında olacaq və qonağımız Elmi Pediatriya Tədqiqat İnstitutunun nevropatoloqu Məmmədova Əntiqə xanımdır. Xoş gəlmişsiniz Əntiqə xanım. Bizim sizə çoxlu suallarımız var. Uşaqlar əlbəttə ki bizim həyatımızın mənasıdır. Ona görə də çoxlu suallarımız var sizə. Məsələn, valideynlər uşaqların sağlam və normal böyüməsi üçün nələr etməlidir? Bu haqda biraz bizə məlumat verə bilərsiniz. İlk öncə mən də hər kəsi salamlayıram. Bunu demək istəyirəm ki, ümumiyyətlə ailə mövhumu çox geniş və eyni zamanda çox kiçik bir mövhumdur. Ailə balaca bir ölkədir və ailə daxilində olan hər bir fərd öz özlüyündə həm bu ailənin prezidentidir, həm bunun icra hakimiyyətidir, həm də bunun işçi qüvvəsidir. Və bu ailənin necə olması, necə formalaşması təbii ki, ilk öncə valideynlərin boynundadır. Bu yük valideynlərin boynundadır. Bu ailədə normal, sağlam uşaq böyütmək hər bir valideynin arzusudur. Amma sağlam və xoşbəxt uşaq nə deməkdir? Bunu heç də müəyyən bir çərçivəyə sıxışdırmaq mümkün deyil. Bəzən valideynlər normal və patologiya arasında fərqi belə bilmirlər. Bəzən normal saydığımız bir hal müəyyən bir şəraitdə, müəyyən bir baxışdan patologiya sayıla bilər. Bunlar arasında bir fərq, bir belə deyək, sərhəd olmalıdır. Və bu sərhədi çəkmək, bu sərhədi yəni bilmək təbii ki, biz həkimlərin bu sərhədi valideynlərə aydınlatmaq biz həkimlərin vəzifəsidir. Amma ilk öncə övladının sağlam olması ilk öncə ananın boynundadır. Yəni ikinci hardasa daha çox deyərdim ki, üçüncü mərhələdə artıq atanın, üçüncü etapda bəli atanın öhdəliyinə düşür. Çünki Məhəmməd Peyğəmbərə yaxınlaşıb valilərdən biri soruşub ki, mən ilk öncə kimə istəyət etməliyəm, kimin sözünə baxmalıyam, deyir ananın. İkinci dəfə sual verir də, deyir ananın, yalnız üçüncü dəfə dedik ki, deyir atanın. Yəni, belə bir, yəni ana o qədər həm yüksək sayılır, həm ananın dediyi övlad üçün belə deyək də, müəyyən bir aspektdə artıq qanun kimi qəbul edilir. Və bir tənə də belə deyək, demək istərdim ki, ana gəlir 6 aylıq uşağınla, gəlir psixoloqun yanına, deyir ki, 6 aylıqdır, mən bunu tərbiyə etmək istəyirəm. Deyir, artıq siz 6 ay gecikmisiniz. Çünki ilk öncə biz sağlamlığı düşündüyümüz halda onun tərbiyə aspektlərini itirmiş, yəni o anları itirmiş oluruq və onu düzgün tərbiyə etmirik. Bernard Shaw deyib ki, insanın cəmiyyət qarşısında ən ümumi vəzifələrindən biri cəmiyyətə lazım olan, cəmiyyətə belə deyək, ehtiyacı olan, düzgün tərbiyə olmuş, daxili dəyərləri olan, daxili mənəvi dəyəri zəngin olan insan yetişdirməkdir. Hər bir şəxsin, hər bir valideynin borcu budur. Bu ilk öncə durmalıdır, amma valideyn olmamışdan öncə gənclərimiz düşünürəm ki, düşünməlidirlər ki, biz hazırıqmı valideyn olmağa? Bəzən ailə qurmaq xatirinə qururlar, bəzən sevgi, düşünürlər ki, sevirlər, bunlar ailə qurmalıdırlar və hələ də bunlar övlad dünyaya gətirməyə hazır deyirlər. Övlad dünyaya gələndə bunlar özlərini itirirlər. Xüsusilə də gənc ailələr özlərini itirirlər ki, görürsün, biz nə etməliyik? Bu uşağı necə bəsləməliyik? Necə qidalandırmalıyıq? Necə tərbiyə etməliyik? Bu necə inkişaf edəcək? Və onun hər anı bunlar üçün artıq, bəzən onun hər qışqırığı onlar üçün isterikaya səbəb olur. Ailə daxili münaqişələrə səbəb olur. Uşaq ağlayırsa artıq burada gərginliklər yaranır. Problemlər yaranır. Və yaxud da bəzən olur ki, təəssüflə də qeyd edeyim ki, son zamanlar bunların çox artıb xəstə uşaqların dünyaya gəlməsi, həm bu hamiləlik dövrü ilə bağlıdır, ananın keçirdiyi xəstəliklərlə bağlıdır, həm də doğuş zədələrlə bağlı. Bəzən xəstə uşaq dünyaya gəlir, artıq bu ailənin belə deyək, həm dağılmasına bəzən gətirib çıxardır. Nəinki uşağın əlilliyinə, həm də bəli, imtina eləyirlər bəzən uşaqdan və bu da artıq ailənin bir faciəsidir. Ailənin faciəsi isə artıq cəmiyyətin bir faciəsidir, bir problemidir.
və bu hal-hazırda çox geniş və aktual problemlərdən biridir. Hal-hazırda Milli Məclisdə də qərar qəbul olunmuşdur ki, keçən 2010-cu ildə qərar qəbul olunmuşdur ki, ailə qurmazdan öncə gənclərimiz mütləq şəkildə həkimxanəsinə keçməlidir. Bəzən buna bəli, ailə planlaşdırılması məsələləri aktual bir problemdir bu. Çünki ailə qurmazdan öncə bəzən barmaq arası bağlı, xüsusilə də oğul anaları, oğul ataları düşünürlər ki, bizim oğlumuzda heç nə yoxdur, heç bir problem yoxdur və yaxud da uşaq gələndə və yaxud da hər hansı bir problem olanda deyirsən ki, bəs atada falan xəstəliklər olubdur, bu uşağa keçib hamısı belə çox qeyri-adi reaksiya verirlər. Yəni, təəssüf edirəm buna. Çünki düzgün başa düşmək lazımdır ki, çox təəssüf hal-hazırda oğlanlarımızda olan xəstəliklər, hətta qızlarımızda olan problemlərdən çoxdur. Çox təəssüf edirəm buna. Və bunu nəzərə alaraq, xüsusilə də belə deyək də oğul analarına demək istəyirəm ki, heç də düşünməyin ki, sizin övladınızda problem yoxdur. Sizin övladınızda da olan problemlər onun artıq övladında öz əksini tapacaq və bu da gələcək nəslinin artıq cılızlaşmasına səbəb olacaq. Təəssüflə deyim ki, cəmiyyətdə daha çox xəstə uşaqlar xüsusilə də bəli, belə deyək, bətn daxili infeksiyaların yaranma səbəbkarı bəzən cinsi yolla yoluxulan olan xəstəliklərdir. Bura aid etmək olar sitomegalovirusu, bura aid etmək olar toksoplazmoz, bəli, qida ilə keçir. Toksoplazmozu, xlamidiyalar bəzən düşüklərlə ölü doğulan uşaqlarda, qonoreyalarda, spiddə, sifilisdə və digər xəstəlikləri göstərmək olar. Bəzən hamilə qadın gedir, yoxlanılır, belə deyək, bütün müayinələrdən keçir, müalicəsinə və təkrar yoluxmağa baş verir. Bu da təbii ki, onun yoldaşından asılıdır və bu problemlər artıq ailə daxili münaqişələri, bunlar başa düşmürlər ki, eyni zamanda oğlan da müalicə almalıdır. Əgər ana müalicə alırsa, ata da müalicə almalıdır ki, onun övladı yoluxmasın, onun övladı dünyaya sağlam gəlsin. Axı bu sağlam övlad, belə deyək, həm ailənin adi bir xoşbəxtliyidir. Adi bir uşağının gülüşü, şağraq gülüşü elə bu nəyə desəz bəsdir. Bu artıq ailənin həqiqətən gözəl təməl qoyulduğunu yəni göstərir ki, bu ailə artıq xoşbəxtdir. Bir anlıq belə olsa o xoşbəxtdir o ailə. Yəni bunları nəzərə alaraq düşünürəm ki, gənclərimiz ailə qurmamışdan öncə mütləq və mütləq şəkildə müayinədən keçməlidir. Bəzən təəssüflə qeyd edim ki, sonsuzluqlar olur. Bu da uyğunsuzluqlar nəticəsidir. Bunlar genetik analizlər verməlidir və uyğun olub olmadıqlarını müəyyənləşdirməlidir. Bəzən səbəbi məlum olmayan sonsuzluqlar meydana çıxır. Bunlar da qan uyğunsuzluğuna görə. Bunlar analiz verilməlidir. Genetik testlərdən keçirilməlidir ki, bəzən qohumlar arasında olan nikahlar nəticəsində sonsuzluqlar olur. Bəzən qohumlar arasında olan nikahlar nəticəsində xəstə uşaqlar dünyaya gəlir. Bax, bunları nəzərə alaraq mütləq şəkildə müayinədən keçməlidirlər. Bizim cəmiyyətin ən böyük problemlərindən biri də qohum nikahlarıdır. Bəli, çox təəssüf. Bu da elə olur ki, müəyyən insanlar var ki, deyirlər ki, həkimlər deyir ki, loru dildə desək də, həkimlər deyir ki, uşaqlar xəstə olur. Bu ola bilər ki, birinci nəsildə yox, ikinci nəsildə dün. Elə də ola bilər, bəli. Sadəcə olaraq insanlar görür ki, mənim övladlarım normal və sağlam övladdırsa, demək ki, bu normal uşaqdır. Amma başa düşmürlər ki, bu uşaq daşıyıcıdır. Bu uşaq ki, evlənəndə bu da qohumdur. Onun da artıq xəstə uşağı ikinci mərhələdə də uşaq dünyaya gəlmə ehtimalı artmış olur. Əgər o da qohumundan evlənirsə, artıq bu iki qat artmış olur. Bəli, faciə olur təəssüflə qeyd edirəm. Xüsusilə də yəni müəyyən zonalar var ki, o zonalarda xüsusilə belə deyək, əlilliyə səbəb olan xəstəliklər, talasemiya kimi xəstəliklər, məsəl üçün lap belə götürək ki, hələ genetik xəstəliklər demirəm məsəl üçün, indi mutasiyalar baş verir o zaman Down sindromu baş verir, trisomiyalar baş verir, onları demirəm. Uşaq serebral iflicləri meydana çıxır bəzən. Yəni, çox genetik və belə deyək, doğuş zədələri ilə nəticələnən bəzi, hamısı birləşərək belə deyək, faciə səbəb olur. Bunların qarşısını almaq üçün vaxtikən ən ümumdə vəzifələrdən biri müayinədir. Valideynlər müayinə olunduqdan sonra ana övlad deyək ki, bunlar etməyiblər bunu, amma hər halda əgər bətninə övlad düşübsə, bu qadın mütləq müayinədən keçməlidir. Biz hər şey qadınların üstünə bəzən bizim cəmiyyətdə yıxılır, amma elə deyil. Qadınla bərabər onun yoldaşı da müayinədən keçməlidir. Onu, əgər onda hər hansı bir xəstəlik, əgər qadında məsəl üçün bətnin daxili infeksiyalar və ya söylədiyim kimi meydana çıxıbsa, bu mütləq şəkildə onun yoldaşı da yoxlanılır. Bunlar ikisi də müalicə almalıdırlar ki, bu uşaqda gələcəkdə heç bir problem olmasın. Yəni, bu aspektlərə, eyni zamanda hamilə qadına yaradılacaq, belə deyək, psixoemosional sferanın
müsbət olması. Bu ailənin daxilindən gəlir. Bəzən hətta çox təəssüflə qeyd edirəm ki, bəzən əlil uşaq gətirirlər. Məsələn, mən nevropatoloqam, artıq 11 ildir də elm tədqiqat pediatriya institutunda çox hadisələrlə üzləşirik. Bəzən hətta qaynana gəlini neçə aylıq hamilədir, 4-5 aylıq hamiləlik vaxtı elə olur, son dövrlərində belə vurur, döyür, yoldaşının döyməyindən başqa qaynana döyür. Bəzən qayın döyür, bəzən qaynatanın müdaxiləsi. Çox təəssüf edirəm, çox təəssüf edirəm. Cəmiyyətimizdə belə hallar olur və bunun nəticəsində təbii ki, şikəst uşaqlar dünyaya gəlmiş olur və bunun da günahkarı ana olur. Ana olur. Amma halbuki hamiləlik dövründə ona olmayan diqqət nəticəsində, ona olan təcavüzlər nəticəsində bax bu da meydana çıxmış olur. Əslində qalsa 4-cü, 5-ci aydan bilirlər ki, bu uşaq normaldır yoxsa yox. Amma biləndən sonra siz deyirsiniz ki, bu zorakılığa məruz qalır da. Bəzən. Amma ki, insanlar başa düşmür ki, əgər bu hamilə olandan sonra, mayalama baş verdikdən sonra buna normal davranış, normal ünsiyyət olandan sonra heç bəlkə də o uşaq normal bir uşaq kimi dünyaya gələ bilər. Sadəcə o qədər psixi gərginlik keçirdir ana. Əlbəttə ki, bu da ən birinci təsir elədiyi vaxtdır. Bizim ikinci sualımız var. Doğuşdan sonraki dövrdə uşaqların normal inkişafı üçün yenə də ananın üzərinə düşür. Və burada analar nəyə diqqət etməlidir ki, bu övlad normaldırmı, yoxsa bunda nəsə bir patologiya geri qalma, zəifləmə prosesləri gedir? İlk öncə onu demək istəyirəm ki, uşaq doğulan kimi ümumiyyətlə yəni üzümü tutaraq valideynlərə demək istəyirəm, xüsusilə də ginekoloqlarımıza yəni üzümü tutaraq müraciət etmək istəyirəm ki, təəssüflə qeyd edirəm ki, bəzən göstəriş olmadan belə keysəriyyə əməliyyatına analar gedirlər. Yəni öz istəyimdir, istəmirəm, doğuşdan qorxurlar və yaxud da digər səbəblərdən bunlar keysəriyyə əməliyyatına gedirlər. Əslində bu düzgün deyil. Allah Taala elə yaradıbdır ki, bu insan doğulan zamanı 4 mərhələdən keçir. Bu 4 mərhələnin hər birinin özünün o uşaq üçün, uşağının gələcəkdə həm bunun uşaqlıq dövrünün, həm gənclik dövrünün, həm ağıllıq dövrünün belə deyək, hansı dövrdə, əgər o doğuş yollarına keçən hansı dövrdə hər hansı bir problem yaşanırsa, onun o dövrdə də gələcək həyatında da həmin anlarında problemlər yaşanmış olur. Bunu psixoloqlar sübut edirlər. Yəni sübut olunubdur ki, əgər uşaq normal olaraq doğuş yollarından keçməsə, əgər uşaq normal olaraq doğulmazsa, bu onun həyatda öz yerini tapmağa, özünü ifadə etməyə çətinlik düzəldir. Psixoloqlar müəyyənləşdirmişlər ki, keysəriyyə əməliyyatı ilə olunan uşaqların psixomotor inkişafına nəzər yetirilir və normal doğulan uşaqların psixomotor inkişafı arasında yəni fərqi nəzərə alınır və görünüb ki, keysəriyyə əməliyyatı ilə doğulan uşaqlar geri qalırlar. Psixomotor inkişafda mən bir mərhələ, bir etap belə olsa geri qalırlar. Onlar hətta onlar gec qavrayırlar. Onlarda mexaniki yaddaş inkişaf etsə də onlarda uzun müddətli yaddaş olmur. Yəni bəzi həyata uyğunlaşmaları çox çətin olur. Onlar özlərini ifadə edə bilmirlər. Onlar belə deyək, çoxlu onlarda fobiyalar olur, qorxular olur. Bax bunlar hamısı onların keysəriyyə əməliyyatına məruz. Bəzən düz göstəriş olur, vacib həyati göstəriş olur ki, onların hər hansı bir xəstəliyi və yaxud analarda birinci övlad keysəriyyə olunubsa ikincidə artıq məcburi olur. Bəzən olur. Amma çalışmaq lazımdır ki, imkan daxilində, yəni öz normal Allah Taala'nın bizə bəxş elədiyi, yəni üstünü normal doğulmalıdır bu uşaq. Çünki o normal doğulursa, normal doğuş yollarından keçdikcə o xarici mühitə adaptasiya olunur, uyğunlaşır. Onun ürək qan damar sistemi, mərkəzi sinir sistemi, tənəffüs sistemi hamısı artıq yavaş-yavaş hərəkət belə deyək də, sürəti qanın axın sürəti azalır, tənəffüsü azalır və artıq xarici mühitə daxil olan, ətraf mühitə daxil olan artıq onu adaptasiya uyğunlaşır. Və o anda əgər bütün boğazım quruyub başdı. Və o anda ilk öncə yəni tədqiqatlar onu da göstərib ki, o anda uşaq hələ göbəcəsindən ayrılmamışdan ananın qarnı üzərinə qoyulursa, ana ilə dəri-dəriyə təmasda olursa, ilk yarım saat ərzində onun artıq qorxusu yoxdur. O artıq ətraf mühitə də, ətraf mühitin həm belə deyək, mikroblarına da artıq onlardan da immunitet yaranır, qorunmuş olur. Çünki ananın dərisi üzərində əmələ gələn artıq o bir ananın dərisində olan mikro artıq o yəni ona uyğunlaşmış olur. Ətraf mühit artıq onun qorxusuz gəlir. Və ilk anda o təmas, dəri-dəriyə olan təmas nəticəsində uşağın orqanizmində müəyyən hormonları, yəni emosional olaraq hormonlar yəni meydana çıxır ki, bunlar emosional olaraq onun xarici mühitə uyğunlaşmasına yəni səbəb olur və o artıq heç nədən qorxmur. Artıq o, yəni göbəcəyəsi kəsilmədən belə çalışırlar ki, kəsilən kimi də ilk yarım saat ərzində mütləq ananın yəni qarnı üzərinə qoyulmalıdır. Bu özü gələcəkdə uşağın bəli. Əlbəttə, o həm belə deyək, həm
amma sənə olaraq həm də fiziki olaraq, yəni belə deyək, həm südün əmələ gəlməsinə, həm psixoloji olaraq doğuşdan sonrakı dövrdə zəhalıq dövrünə qalmaq çox stres gətirir. Depressiya düşürlər. Bunun özünün qarşısını almaq üçün çox xüsusi hormonlar, yəni beyində, beyin daxilində belə hipofiz vəzidə hipofizdə, epifizdə xüsusi hormonlar meydana çıxır ki, bu hormonlarda onun xarici mühiti, ananın da artıq analıq hislərinin onun yaranmasına səbəb olurlar, bax belə deyək. Və sonrakı dövrdə təbii ki, artıq gedir bu döşə qoyulması. İlk 2 saat ərzində bəzən əlaqələndirirlər ki, uşaq doğuş zədəsi alıbdır, bunu yox. Elə deyil. Uşaq doğuş zədəsi alsa belə, o əgər özü axtarıb ananın tapırsa, artıq ana ilə təmasda olub, artıq ilk damla südü qəbul edirsə, maloziv adlanır o ana südü. İlk ana südü. O ana südünün tərkibi həm yağlarla, həm amin turşularla o qədər zəngindir ki, onu artıq uşağın immuniteti formalaşır. Artıq uşaq istənilən xəstəliyə qarşı artıq onun orqanizmi də bəli, çox möhkəmlənmiş olur. Və ilk öncə uşaq qiymətləndirilir Apgar şkalası ilə. Apgar şkalası ilə yəni ilk dəqiqələrdə və 5 dəqiqə keçdi, 5-10 dəqiqə keçdikdən sonra ikinci dəfə iki mərhələdə Apgar şkalası ilə qiymətləndirilir. Bəzən Apgar şkalası ilə normada, yəni 5-10 bal, 10 balda çox təəssüflə qeyd edeyim ki, 10 ballıq, yəni uşaqlar hələ çox nadir hallarda olur. Bu yəni qiymətləndirmə nəticəsində bəzən olur ki, Apgar şkalası kiçik Apgar şkalası ilə göstərici olan uşaqlar heç də o demək deyil ki, bu tamamilə sağlamdır. Və yaxud da yüksək göstər, yəni tamamilə xəstədir. Və yaxud da yüksək göstər, o demək deyil ki, bu tamamilə sağlam. Bu sadəcə yəni tibb bacıları üçün olan bir şeydir ki, yəni əgər ilk növbədə orada göyərmə varsa, təngi nəfəslik varsa, ilkin yardım üçün yəni nəzərdə tutulubdur. Hə, yəni onlar hə, reumatoloq, anestezioloq tərəfindən bu müdaxilə ehtiyac var, yoxsa yox. İlk anda Apgar şkalası ilə uşaqlar qiymətləndirir və sonra artıq ananın yanındakı palataya köçür və artıq ana ilə övladın arasında belə deyə psixoemosional sfer formalaşmağa başlar. Və mən çox təəssüf edirəm ki, bizdə yan doğum evlərində uşaqları analardan ayırırlar, amma bu düzgün deyil. Uşaqlar ana ilə bərabər olmalıdır. Hətta bir çarpayda belə yatmalıdırlar ki, uşaq anasının qoxusunu hiss etdikdə artıq o belə deyək, özünə inam yaranır. Artıq o heç nədən, heç kəsdən qorxmur. Çünki onun artıq başlayır ətraf mühitlə ilk olaraq tanışlığı. Və sonra, yəni 5, bəzən 4-5 gündən sonra artıq evə yazılan uşaqlarda ilk 10 gündə deyək ki, uşaq 24 saatin 23-ünü yatır. 22-sini belə deyək, bəzən oyaqlıq vaxtı çox az olur. O bir qədər yiyir, yatır, yiyir, yatır. Bu ancaq artıq adaptasiya dövründə, yəni bu normal hal sayılır. Ona görə ki, belə deyək də, bu dövrdə əgər uşaq yatmazsa, oyanıqlıq baş verərsə, oyanıqlıqlar hiss olsa, bu artıq patologiyanın ilkin əlaməti, doğuş zədəsi almasının ilkin əlamətləridir. Yəni bu zaman onlar ilk həyəcan siqnalı o zaman başlamalıdır. Onu da qeyd edim ki, bəzən analar yen dediyim kimi norma ilə patologiya arasında fərqi bilmirlər. Bax, faciəvi odur. Bu həm bizim belə deyək, anaların tənbəlliyindən irəli gəlir. Onlar heç bir kitab açıb oxumaq, jurnal açıb oxumaq və yaxud heç olmasa ən azından internetdən məlumat götürmək istəmirlər. Və yaxud da hal-hazırda televiziyalarımızda çox geniş məlumatlar gedir ki, necə olur uşaqlar, necə inkişaf edir. Bu haqda heç olmasa verilişlərə baxsalar, belə deyək, sevindirici haldır ki, indi hal-hazırda telekanallarda, yəni radiolarda bu haqda verilişlər çox gedir. Uşaqların normal necə, hansı normalar var, hansı patologiyalar var. Və sizin artıq sizin də yəni kanalda bu verilişimiz də yəni bu mövzulara toxunsanız daha yaxşı olar kanalımızda. Çünki bu mövzu hal-hazırda aktualdır və çox sevindirici haldır ki, analar artıq maariflənməyə başlayır, artıq məlumatlanırlar bu haqda və artıq onu, belə deyək, artıq öz övladlarının hər hansı bir patologiya gördükdə artıq həyəcan siqnalı vermiş olurlar və tez də müdaxilə olunur, lazımi tədbirlər görülür və uşaqda hər hansı patologiya aradan qalxmış olur. Belə deyək, ilk bir ay ərzində, belə deyək, yeni doğulma dövrü adlanır ilk bir ay 28 gün. Yeni doğulma dövründə uşağın adaptasiyası baş verir. Bu zaman yenə söylədiyim kimi uşaq getdikcə düzdür, yuxu saatları azalır. Artıq 2 həftəliyindən sonra yuxu saatı azalır. Artıq 21 saata qədər azalmış olur. Uşaqlarda mədə bağırsaq sisteminin formalaşmaması ilə əlaqədar olur. Uşaqlar çox vaxt çox ağrıyırlar, ağlayırlar, çox gərgin olurlar. Bəzən bunu patologiya sayılır. Bəzən də uşaqlar gecə ilə gündüzü səhv salır. Bu da onların hələ də xarici
mühitə öyrəşməsini, hələ də uyğunlaşmasını göstərir. Yəni onlarda adaptasiya prosesi biraz gec gedir, amma gedir. Bəzən xüsusilə də atalar narahat olmağa başlayır ki, amma səhərəcən yata bilmirik, ağlayır, amma bu hələ normaldır. Çünki o hələ ana bətnindən çıxdığı dövrə belə deyək, uyğunlaşmalıdır. O ana bətnində necə ki yatıb, neçə vaxt, nə vaxt durub, nə vaxt oyanır, bu ananın keçirdiyi hamiləliklə bilavasitə bəzən bağlı olur. Necə yatıb, necə durubsa, o onu artıq belə deyək, eyni hərəkətləri edir. Təkrar edir. Təkrar edir. Bəzən də mədə bağırsaq sisteminin hələ də formalaşmaması, hələ tamamilə formalaşmayıb mədə bağırsaq sistemi ilk bir ayda. Həzm olunmur. Həzm prosesi düzgün getmir. Xüsusilə də qeyd edeyim ki, süni qidalanmada olan uşaqlarda bu problem çox uzun müddət gedir. Uyğunlaşma. Biz institut vaxtı müəllimlərimiz həmişə başa salardı ki, ana südü övlad üçün necə vacibdir. Yəni ki, burada immunitet, antitellər ana südü ilə övlada verilir. Həmçinin ilk dövrlərdə, yeni doğulmuş dövrlərdə və ilk 6 aya qədər uşağın orqanizmi sadəcə olaraq ana südündən deyil, kərpiç kimi bu mayası qoyulur. Hə. Amma onu əvəz etdikdə başqa şeylərinə bəzən analar soskalara batırırlar, mürəbbəni qoyurlar uşağın ağzına ki, lijbı sakit olsun, yəni səsi çıxmasın. Amma deyir ki, bu zərərli vərdişlərdə siz elə bilin ki, öz övladınızın orqanizminə kərpic yox, başqa süni bir şeylərlə qoyursunuz ki, bu da gələcəkdə onun xəstələnməsinə, daha zəif və cılız olmasına səbəb ola bilər. Mən sözümü Dədə Qorqud kinosundan, yəni bir sözlə demək istəyirəm, ana südü bağçaya hər bir dərdin dərmanıdır. Yəni bu artıq bu sübut olunmağa ehtiyacı olmayan bir mövzudur. Ana südü təbiətin bizə bəxş edəcək əvəz olunmaz bir nemətdir. Yəni o neməti əvəz edəcək heç bir süni qidala yoxdur. Mümkün deyil. Ola bilər ki, onun tərkibində məsəl üçün proteinlərlə, karbohidratlarla zəngin olan qidalar, süni qidalar yetişdirilsin, amma onun tərkibində immunoglobulinlər mümkün deyil. Əvəz olunmayan amin turşular ola bilməz onun tərkibində. Yəni belə qida hələ heç kəs, yəni bu elə bir qida istehsal edə bilmirlər. Çünki ana südünün tərkibində düzdür, ananın düzgün rasional qidalanmasından da asılıdır. Amma ana südünün tərkibində elə doymamış yağ turşuları var ki, elə əvəz olunmayan amin turşular var ki, onlar körpənin siz söylədiyiniz kimi kərpic-kərpic qurulmasına, damla-damla qurulmasına, onun inkişafına, onun xarici mühitə uyğunlaşmasına nədən olur. Ana südünə heç bir nemət əvəz etmir. Həm də eyni zamanda ana südü övlad ana arasında kontaktın, ilk kontaktların olmasına, həm hormonal olaraq balansın tarazlaşmasına, həm də psixoemosional olaraq övladın belə deyə ətraf mühitdə özünü artıq güvəndə hiss etməsinə səbəb olur. Ana südü əmən uşaqlar həmişə özünə inamlı, həyatda özünü yerini bilən, özünü tapmış insanla olurlar. Bəli, onlar üçün düzdür. İlk növbədə, ümumiyyətlə uşaq üçün ilk növbədə arxa anadır. Onun üçün ən böyük mövhum, ən böyük idol belə deyək ki, anadır. Çünki o, bəli, hər bir cəhətdən anadır. Ananın dediyi qanundur, ananın dediyi... Yəni, ola bilər o tərbiyə aspektlərində bəzən anaya qulaq asır, amma yenə də bağlılıq, o daxili bağlılıq, onlar hamısı xüsusilə də oğlan uşaqları üçün qeyd etmək istəyirəm. Tədqiqatlar göstərir. Bu yaxınlarda bir Gürcüstandan professor gəlmişdi çıxışı zamanı konferensiyada. Söylədi ki, siz təsəvvür edin ki, yəni belə bir aspekt var ki, qız uşağı ilə ana arasında təmas, qız uşağı özü övlad dünyaya gətirdiyi zaman göbəkcəsinin kəsilməsi zamanı aralanır. Amma kişilərdə belə bir hal yoxdur. Kişilərdə heç vaxt ana ilə bağ ayrılmır. Heç vaxt heç bir yəni qaçılanma olmur ki, bu əlaqə aralanmış olur. Ona görə də xüsusilə də oğlan uşaqları, xüsusilə də 18 yaşında olan oğlanlar analarına çox bağlı olurlar. Bu anaların belə deyək, həm dediklərini edirlər, həm də ki, bax bu mərhələnin də ilkin mərhələsi, ilkin belə deyək, pilləsi qoyulur ana südü ilə qidalanmaya zamanı. Həm immunitetin formalaşmasında söylədiyimiz kimi, həm mədə bağırsaq sisteminin normal fəaliyyətə funksiyası, həm də ki, belə deyək, orqanizmin uşaq yetişməmiş uşaq arasında yetişməsində yetişir, artıq formalaşır. Əntiqa xanım, bizim emailimizdə bir sual gəlib. Yazıblar ki, erkən yaş dövrlərində uşaqların inkişafı və uşaqlarda olan zərərli vərdişlər haqqında və o vərdişləri aradan götürmək, necə götürmək olar? O haqda biraz məlumat verərik. Əgər erkən yaş dövründə uşaqda hər hansı belə deyə ana hiss edir ki,
zərərli vərdiş var. Zərərli vərdişlər hansılardır? Barmaq sümürmədir, belə deyək, əmcəkdə imtina etməməlidir, saçın ağza qoyulmasıdır və yaxud da yerində yırğalanmadır, yatrogeniya deyilir, dırnaqların yeyilməsidir və yaxud da düzdür, elə var ki, məsələn, analizmdir, böyüdükcə artıq tütün çəkmədir, alkoqalizm, narkomaniya. Bu zərərli vərdişlər çoxdur, təəssüfən qeyd edək ki, bunların kökü gedir, yenə söylədiyim kimi, həm hamiləlik dövrünə, həm də ilk yaşa qədər, südəmər dövründə uşaqların inkişafına. Yəni, əgər uşaq hamiləlik dövrünə hər hansı bir problem və yaxud da, məsəl üçün, analara deyirlər ki, uşağınızda ensefalopatiya var, perinatal ensefalopatiya. Əgər bu, belə bir problemlə üzləşirsə, artıq o mütləq müalicə olunmalıdır. Müalicə almayan uşaqlar və yaxud da belə deyək, düzgün müalicə almayan uşaqlarda sonrakı dövrdə, xüsusilə də erkən yaş dövründə artıq problemlər meydana çıxır. Bu problemlərdən də bayaq söylədiyim kimi zərərli vərdiş problemlərdən biri də zərərli vərdişlərdir. Zərərli vərdişlərin götürək barmaq sümürmə. Barmaq sümürmə nə ilə əlaqədar? Bax, yenə söylədiyim kimi, əgər ana südü ilə uşaq qidalanmırsa, o əmzikdən istifadə edirsə, uşaqda mənim bir refleks var, sorma refleksi. Əgər bu, belə deyək, yetərincə o sorma refleksini, mənim bir perioda qədər o artıq o sorma refleksini yetərincə istifadə etməlidir. Əgər o etmirsə, ona tələbat qalırsa ilk 3 aylığına qədər, o tələbat qalırsa, o sonraki dövrdə də həmin sorma refleksini həyata keçirməyə çalışır. Və bu da əmzi, əgər yetərincə, belə deyək, ananın südünü yiyən uşaqlarda buna daha çox enerji sərf edir və bu yetərincə onu tələbatı ödüyür. Amma əmziklə qidalan onlar yüngül olur, rahat olur, o tələbat ödənmir. Və bu sorma refleksi 3 aylığından sonra uşaqlarda artıq, belə deyək, qabıqaltı nüvələri, yəni formalaşır, qabıqaltı, şuraltı surəti formalaşır. Bu da belə deyək, şey kimi qalır, tələbat kimi qalır və bu tələbatı həyata keçirmək üçün artıq o sonrakı dövrdə barmağını sümürür və yaxud da dırnaqlarını yiyir. Dırnaqlarını yemək, saçı yemək, bunu mən deyərdim ki, uşağın özünə inamsızlığından irəli gəlir. Əgər o yetərincə ana qayğısını almayıbsa, əgər ana yetərincə onu qucaqlamayıbsa, ana yetərincə onunla təmasda olmayıbsa, bu uşaqda zərərli vərdişlərin inkişafına səbəb olur. Yenə də gəlir ilk növbədə, bəli, ilk növbədə gəlir düşür anaların öhdəsinə. Amma anaların öhdəsinə deyirik, amma ana özü yetərincə özünə inamlıdırmı? Ana yetərincə rasionunu öz rasionuna qarşı tələbkardırmı? Özünə qarşı tələbkardırmı? Yəni, bunu demək istəyirəm ki, analar ilk növbədə övlad dünyaya gətirdikdən sonra artıq özlərini deyil, ilk növbədə onu düşünüb, ona uyğunlaşdı, o övladını uyğunlaşdırmalıdırlar. Öz vərdişlərini, öz tələbatlarını artıq övladlarına uyğunlaşdırmalıdırlar. Bəzən bizdə bir yaşa qədər düşünürlər ki, vaxtında yedizdirim, filan ayında filan yeməyi daxil eləyim, filan ayında filan yeməyi verdim, vaxtında yedizdirdim, yudum, təmizlədim, çimizdirdim, sö, amma tərbiyə aspektləri var. Bəli, da, o uşaqla kontakt aspektləri var ki, bunlara həyata, əgər o kontakt yoxdursa, gecələr ana nağıl oxumursa övladına, ona laylay çalmırsa vaxtında, artıq bu gəlib köklü surətdə digər xəstəliklərə nədən olur. Artıq çox təsirindən qeydim ki, son dövrlərdə xüsusilə də Avropa ölkələrində autizm problemi çox gençlənir. Yəni, uşaqlar özlərinə qapanırlar. Özünə qapanma problemi meydana çıxır. Bax, bu autizm, bu da ən çox ailə daxili münaqişələrdən, bəzən ana ilə ata arasında münaqişə uşağın özünə qapanmasına səbəb olur. Bax, bu da getdikcə uşağın yeni yetmə dövrünə digər problemlərinə səbəb olur. Əgər hər hansı bir dövrdə insanda hər hansı bir xəstəlik meydana çıxırsa, o köklü surətdə hamiləlik dövrünə və bir yaşa qədər olan dövrə gəlib təsadüf eləyir. Həmçinin bizdə belə bir mentalitet söhbəti yenə ortalığa çıxır. Oğlan övlada daha çox diqqət yetirirlər, nəinki qız övlada və bu da övladlar arasında bir-birinə düşkünlüyün azalmasına səbəb olur və hərdən elə olur ki, paxıllığın da yaranmasına gəlib çıxardır ki, həmin qız uşaqları və yaxud da ki, oğlan uşaqları, elə valideynlər var ki, qıza meyillidir, elələr də var oğlana. O övladlar böyüdükdən sonra, yəni bir-birlərinə qarşı ya nifrət hissi yarana bilər, nə olsun ki, qohumdular, bir-birlərinin canlandılar, həm nifrət hissi yaranır, həm də özünə güvənsizliyi, inamsızlıq yaranır ki, bu da psixoloji gərginliyin yaranmasına səbəb olur. Övladlar arasında fərq qoyulmamalıdır. İstər oğlan, istər qıb, Allah Taala bizə bəxş etdiyi nemətdir. Yəni, bundan imtina etmək olmaz. Bu, belə deyək, əsas da odur ki, sağlam hal-hazırda sağlam övlad çox
belə nadir bir hallardır. Çox belə onu incə kimi qorumaq lazımdır. Onu belə deyə ümumiyyətlə övlad düşünürəm ki, bir güldür. Onu əgər sən yaxşı baxarsan, gül kimi açacaq. Əgər ona baxmazsan, suyunu vaxtında verməzsənsə, onun nəfəsini vaxtında verməzsənsə, artıq o gül kimi solacaq. Gözəl bənzətməli. Çox yəni onun ləçəklərini belə qoxusundan belə həzz almaq lazımdır. Yəni ümumiyyətlə övlad tərbiyə etmək onun kiçik olsa belə uğuruna sevinmək deməkdir. Onu yüzdə çox əmmaların içində, onun belə çatışmayan cəhətlərində bir dənə kiçicik, müsbət bir hər hansı bir onun əldə etdiyi nailiyyəti seçib onunla fəxr etmək lazımdır. Onu aşlamaq lazımdır. Belə deyim, yəni bilirəm vaxtımızın qısalığını nəzərə alaraq, əgər uşaq uzun müddət kritika dövründə, kritika şəraitində yaşayırsa, o belə deyək, kimsə daim təhqir etməyə alışır. Əgər uşaq daim ona yazığı gəlmə şəraitində yaşayırsa, o həmişə özünü inamsız hiss edir. Yox, əgər daim onu tərifləyirsinizsə, onun yenə söylədiyim kimi onun çoxlu uğursuzluqların içində kiçik bir uğurunu bax çoxlu məsəl üçün məktəb yaşlı və yaxud bax çoxlu şəkillər çəkib onun içində bir dənə ləçək düzgün çəkibsə onu aşılamaq lazım sən çox yaxşısan sən Aleksandr Makedonskinin anası daim ona deyirdi həmişə deyib ki oğlum sən hər şeyə nail olacaqsan sən bunu sənə mən deyirəm mən sənin anan və bu artıq uşaqda onu formalaşdı o lider oldu liderlik qabiliyyətini özünə inam özünə güvəni ancaq ana aşılaya bilər. Ata yenə söylədiyim kimi, atanın tərbiyədə rolu bəzən belə deyək, atalar gec gəlirlər işdən, atalar bəzən ailədə tərbiyədə vaxt sərf edə bilmirlər. Təəssüflə qeyd edək ki, indi cəmiyyətimiz də elə haldadır ki, yəni insanlar daim çalışırlar ki, nəsə əldə etsinlər işlə başları qarışıqdır. Amma heç olmasa ən azından həftə sonunu atalar bir neçə saatlarını övladlarına həsr eləsələr. Çünki ana əgər onlar üçün ananın dediyi qanunsa ata onların başlarının tacıdır. Atanın dediyi onlar üçün qanunların qanunudur. Yəni bax bu nöqtəyi nəzərdən atalar da tərbiyədən qırağda qalmamalıdırlar. Hər şey sən günahkarsan, sən etdin, sən yox. Əgər övladınızın həqiqətən bu həyatda ən azından istər ailədə, istər cəmiyyətdə öz yerini tapmaq istəyirsinizsə, onu bu hissi sadəcə aşılamaq lazımdır. Sadəcə siz onu daim tərifləyin, demirəm yalanla. Yenə dedim kimi, göstəriş naminə də yox. Məsəl üçün, bir də görürsünüz ki, uşaq yaxşı çoxlu şeir bilir, qohumlar gəldi, çıxardırlar. Uşağı başlayır şeir deməyə, hə, əhsən, əhsən, uşaq yaddan çıxdı. Artıq bu, belə deyək, bunlar öyünürlər, amma uşağı öymək lazımdır. Həmin onu, belə deyək, qaldırır, onu 5 dəqiqəlik təriflədi, sonra getdi, yaddan çıxdı, olmasın. Yəni, göstəriş naminə olmamalıdır bu. Bu, daim olmalıdır. Ana daim onu aşılamalıdır ki, sən yaxşısan, sən hamıdan yaxşısan, sən hamıdan ağıllısan, özünə güvən. Bunlar hamısı həyatda, bəli, o belə deyək, proqramlaşdırma gedir də uşaqlarda. Valideyndən asılı olaraq proqramlaşdırma. Var valideyn uşaq münasibəti, var uşaq uşaq münasibəti, ana uşaq münasibəti, ata uşaq münasibəti. Bunların hər biri müəyyən bir proqramlaşdırmaya əsaslanıbdır. Yəni bu psixoloji aspektlərdə onlara indi gələcəkdə inşallah toxunaraq, yəni uşağı necə siz proqramlaşdırırsınızsa, məsəl üçün bəzən valideynlər öz həyatlarında əldə edə bilmədiklərini uşaqda əldə etməyə çalışırlar. Mən gimnastika getməmişəm, sən gedəcəksən. Mən musiqi ilə məşğul olmamışam, istəmişəm sən o. Amma onun daxili aləmi nəzərə alınmalıdır. Əsas uşağın marağı nədir? Marağı nəzərə alınmalıdır. Əgər onun, siz qoyursunuz tam rəssamlığı, onun marağı yoxdursa, onu artıq onu məcbur etmək lazım deyil. Siz onu sındırırsınız, onun daxili mənini sındırırsınız. Bax, bu baxımdan da yəni, ilk növbədə ən azından mən yəni, xəstəlik nöqtəyi nəzərinə toxunmadım bugünkü verilişdə. Yəni, psixoloji aspekt, çünki psixoloji durum əgər normal olarsa, xəstəliyin öhdəsindən gəlmək problem olmaz. Yəni, onu biz həkimlər öz öhdəmizə götürür. Bəzən dərman kömək eləmir. Gəlirlər, uşaqdan nevroz var, isterika var, buna dərman kömək eləmir. Burada psixoloji durumu düzəltmək lazımdır. Ailə daxili münaqişəni düzəltmək lazımdır. Yəni, ana ilə ata arasında münaqişə varsa, ən azından uşağın yanında konflikt etmək lazım deyil. Bunu uşaq bilməməlidir. Və yaxud da əgər yoldaşınla qadının arasında problem varsa, onu uşağın üstünə acıqlanaraq çıxmaq lazım deyil. Bunu
onu ondan intiqamını almaq lazım deyil. Atam belə, atan elə, elə düzgün deyil. Bizdə təəssüf ki, var belə hallar. Yəni, bunların hamısını nəzərə alaraq, yenə dediyim ki, uşağın daxili mənini zənginləşdirmək, onun daxili mənini özünə inamı formalaşdırmaq lazımdır. Razıyam sizlə. Çox sağ olun. Bugün bizlə öz biliklərinizi, öz təcrübənizi bölüşdünüz. Hörmətli tamaşaçılar, bugünkü verilişimiz sona yetir. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.